Mən şok olmuşam. Demək, bu oğlan evli həyat yoldaşını götürür, aparır dostlarını yanına və orada başlayırlar bu qıza cəza verməyə. İndi siz o hadisəni biz gözümüzün qarşısında canlandıraq və bu nə deməkdir? Sən ona xahiş elə, de o adam getir buradı. Kimdir getirsin? Cəza vermək yox. Yox, nə aparmışdın? Səni nə aparırdın? Nə aparmışdın? İşdən gəlirdi gecə. Mikrofonla. Ha, işdən gəldi, dedi ki, gedək. Gecə işdən gəldi, maşına mindi. Yəni, mimi zorla maşına mindirmişdi məni. Zorla səni maşına mindirdi. Sən neçədə gəlmişdin gecə? 9-da işdən çıxırdım. 9-da harada işləyirdin? 28. Nə işləyirdin? Qab yordum. Qab yordun. Yorğun ağrın gəlmişsən evə. Balaların da evdə. Saat 9-dur. Bu dedi ki, gəl bin maşına, biz hara gedirik? Zorla maşına mindirmişdi. Hə, zorla sən mindirin maşına və aparıb dostların yanına. Dostlar aparıb, bütün mənim sıqatla yandırmışdı, bütün demək onları. Niyə görə? Neyin üstündə? Nə eləmişdin ki sən? Heç nə eləmamışdı. Qıskanmışdı səni. Evə görə uşaqlara aliment istəmir vermək, ona gəlmişdi. Baxın, sizə ayrılmamışdı. Sizə... Rəsmi qaydada boşanmışsınız? Yox. Bunlar rəsmi qaydada boşanmadan, bu həyat yoldaşını aparıb belə yaramazlar. Amma yox, rəsmi qaydada boşanmadan da aliment əgər aranızda var elə bir şey. O toy elən gündə bir dəqiqə, sakit olun siz. Siz ondan aliment tələb eləmişsiniz. Aliment tələb eləmişim, vermədi. Deyən ki, hara gedirsən, gitsən aliment də verir. Nə qədər aliment borcu yığılıbdır? Demək, uşaq pulu da vermək, uşaq pulu da almamışam. Uşaq pulu verədi o. Aliment verə bilər, uşaq pulu nədir? Demişim, deyir ki, alimentdir. Aliment deyəndə adın çəkin, mənə hədə qorxular gəlir. Bunu sən kim təyin elədi? Alimenti kim kəsdi ona? Hökmən? Yoxsa öz aranızda dedin sən mənə alimenti? Öz aramızda deyəndə, mən dedim aliment istəyəndə, deyəndə hər dəfə mənə hədə qorxu gəlir, deyə sən öldürəsin. Amma sən hökmədə müraciət eləməmsən, düzdür mü? Həm də uşaqlar dedi, əlindən alacaq, hər dəfə hədə qorxu. Sadəcə şantaj səviyyəsində, hə, öz aralarında sadəcə hədə qorxu gəlir. Əgər sən belə zülüm edirdisə, sən başda belə oynaşdın, sən niyə ondan rəsmən boşanmamısan? Mən gəlmək istəyirdim, o üçün mamam qoymadı. Anan qoymadı. Sizə bu fiziki işgəncələr nə vaxt verildi? Mən indi çıxıb, indi birdən mənə danışmadan. Anam, biraz qız özü danışsın, anam. Biraz səbirli olun. Sizə fiziki işgəncələri nə vaxt verildi? Evlənən gündən verib bu. Yox, bu sonuncu, bu siqaret söndürmələri. Axırıncı bu günlə, bu yaxınlarda olub. Yəni? Bu yaxınlarda. Yaraları göstərə bilərsən qolunda. Siz onda ged, Pərvan onun ayaqlarına bax, siqaretin yerləri qalır. Bəli. Ged, bax onun ayağına, ged. Nə vaxt olub, biz biləkdə. 3-4 gün keçib üstündə. Yox, dəqiq bilmirlər. Hə? Çox olub. Çox olub. Yerləri qalır. Yerləri keçib, qalıb. Ay keçib, neçə müddət? Yerləri qalıbdırsa, Yıldız müəllim. Bu, Ay xanım, bir saniyə yanında. Yox, keçsə belə də, onun nə edəsi qalır? Allah deyir, biz vaxt, tarixlər yadda qalır. Siz müraciət eləmişdiniz polisə ondan bağlı. Deyir, tarixlər yadda qalır. Vaxta niyə deyirəm? Kim ağa gəldi, gördü siqaretlər? Həmin adamları sən tanıyırsan, o kişilər, hansı ki oğlanlar, onun dostları. Adlarını bilirsən? Tanımırım onları. Neçə nəfər idilər? Evdə idilər onlar. Bilmirəm, evdə, yadımda duyur. Sən maşın aparırlar, bilmirsən bura evdir, yoxsa çöldür, küçədir, meşədir, haradır? Padval kimi yedir. Padval kimi yer idi, sən gətirdi, saldı içəri, nə dedi, necə təqdim elədi sən onlara? Dedi yəni ki, onlara dedi, bu mənim yoldaşımdır, bu belədir. Pisdir yəni? Yəni pisdir, yoldaşımdır. Bunların demək arasında qalmaq var, yaranıb, bu adam yaqin ki, nəsə, bilmirəm, kimsə ona nəsə deyib, bu da hirsindən götürüb amma bunu yenə də insanlığa... cəzalandırmaq kimi, aparıb dostan ki, bu belə... Sığmaz bir hərəkətdir, heç kimin xiyarı yox.